Bu sadə sual sənin yüksək qiymət almağına mane olur. 4 dənə 2 üstü x-in cəmi 2 üstü 6-ya bərabərdir. X-in qiymətini tap. Tapa bilərsənmi? Yox. Gəlin 2-ləri və x-ləri toplayaq. Toplayaq dedim. Topla. Topla. Hə, oldu. Amma bu nəsə xarab görünür. Amma bunların hamısı eyni olduğuna görə biz sadəcə əmsal saxlayıb üstləri toplaya bilərik. Və bu da 2 üstü 4x bərabərdir 2 üstü 6 olacaq. Gözlə. İşarəyə bax. Bunlar toplamadır. Biz sadəcə vurma zamanı üstlərini toplaya bilərik. Bu isə bir çox şagirdin etdiyi ən böyük səhvlərdən biridir. Bunlardan 4 dənə var. Yəni bunu sadə şəkildə 4 dənə 2 üstü x bərabərdir 2 üstü 6 kimi yaza bilərik. Və indi 2 üstü 6-nın qiymətini tapaq. 64 4-ə böl. Hər iki tərəfi 2 üstü x bərabərdir 16 olacaq. 2 üstü 1 2, 2 üstü 2 4, 2 üstü 3 8, 2 üstü 4 16. Tapdıq. 16 2 üstü 4'dür. Yəni x 4'dür.